müəllimə, sizin üçün çox darıxmışam. Uzun müddətdir ki, pandemiya şəraitində yaşayırıq. Onlayn dərslərdə iştirak edib, sizi və sinif yoldaşlarımı görməyinə baxmayaraq, çox darıxıram. Evdə qaldığım vaxt ərzində çoxlu dərslər həll etdim. Sınaqlara da iştirak etdim. Amma bütün dərslərimi məktəb etmək istərdim. Tezliklə görüşmək ümidində sizi çox sevən şagirdim Zeynəb. Mənim üçün müəllimlik adı çox müqəddəsdir. Çünki oxumağı, yazmağı mən Sevim Gülşad müəllimədən öyrənmişəm. Varalar sizdən ayrı. Mən də bütün uşaqlar kimi sizin üçün çox darıxıram. COVID-19 virusla bağlı təhsilimiz yarım qalsa da, siz Gülşad müəllimə və bütün simanızı tanımasam da, bütün səvallı müəllimələrin qarşısında baş əyirəm. Siz müəllimələr bizə onlayn testlər, dərslər verib biliyimizi daha da gücləndirirsiniz. Sizə çox təşəkkür edirik. Təbaşirli əllərinizi öpmək üçün özəl güllərə ehtiyac yoxdur. Mən əllərinizi 365 gün qəlbimdə öpürəm. Bütün qazandığım uğurlar üçün sizə borcluyam. Çok